Dünya hal-hazırda Putin, Kim Çen In görüşü və onun təfərrüatları və oradan çıxan nəticələrlə çalxalanır və dünya narahatdır ki, bu iki böyük nüvə dövləti bir saziş imzalayıb və əslində sizə qarşı ey qərb biz birləşirik və Rusiya-Ukrayna müharibəsinin də gedişini, mümkün qarşı durmaların qərblə gedişini də biz müəyyənləşdirəcəyik və biz təyin edəcəyik mesajını verirlər. Necə fikirləşirsiniz? Dünən və sırağa gün, 2 gün boyunca baş verən bu görüş və Putinin bu səfəri sizin böyük mənasında həm Ukrayna müharibəsinin gedişinə, həm də nüvə müharibəsi ilə bağlı təlaşlara nə dərəcədə təsir göstərəcək? Nüvə müharibəsi ilə bağlı təlaşlar açığınsa mən hələ ki bir qədər erkən hesab edirəm. Nüvə müharibəsi məsələsi aktual deyil. Elementləri yoxdur mu bunun hal-hazırda belə deyək, nüvə müharibəsi? Biz açıq deyirəm, istisna olunmur. Artıq qabaqlar bəlkə də istisna olardı, çünki Rusiyada bütün rejimi, hətta Rusiya dövlətçiliyinin hamısını Ukrayna masasına qoyan və bir qumarbaz kimi belə deyək, bir lider var. Belə görünür ki, hər şey ola bilər. Bu da ola bilər. Amma mənim narahat edən, yəni Ukrayna ilə bağlı narahat olucu bir şey var ki, Rusiya Koreya əsgərlərini gətirə bilər oraya. Yəni orada ən böyük narahat doğrucu məqam da elə ondan ibarətdir. Çünki Ukrayna ilə Rus əsgəri bacarmır, görünür. Ukrayna da çox itki verib. Amma yəni yaxın vaxtlarda siz bilirsiniz ki, Rusiya çox millətli dövlətdir. O gözü qıyıq Koreyalıları da çox rahatlıqla başqırt və ya Qazaq kimi göstərmək olar. Yəni bu narahat doğrucu açığın desəm məqam ondan ibarətdir mənim üçün. Yəni və ən qorxulusu da mənim fikrimcə ondan ibarət ola bilər ki, Ukrayna üçün oraya bir ən az bir 50 min bəlkə də Koreya əsgəri gələ bilər. Ola bilərmi? Ola bilər. Yəni çünki biziz Ukrayna qərbdən canlı qüvvə almır axı. Yəni bu gün Ukrayna qərbdən ancaq silah alır. Silahı verir, amma silah siz bilirsiniz Rusiya ordu doktrinini, ordu təfəkkürünü bilirsiniz. Rusiya üçün ən böyük silah insandır. Yəni top əti kimi verirlər qabağa, ölürlər ölsünə. Yəni bir də siz Koreyalını düşünün, elə bir rejimlə istənilən Koreyalı bu saat oradan çıxmaq üçün hara deyirsiniz, kimi deyirsiniz öldürməyə? Çox da qəddar bir millətdir. Mən 53-cü il Koreya müharibəsini yazdım. Dəhşətli qəddar bir millətdir. Dəhşətli bir rejimdən çıxmış aç, aclıq içində, səfalət içində yaşayan bir millətdən bəhs edir. Bir Allah bilir nələr vəd olunur onlara. Yəni belə görünür Rusiya nə qədər ki Putin hakimiyyətdədir. Mən açıkçası o üzüklərin hökmdarındadır ki kimi Sauron nə qədər ki yaşayır, orklar həmişə meydana gələcək. Yəni bilmem o filmlərə baxmısınız. Orada görürsünüz ork həmişə çıxır. Yəni ağacları yox çıxarırlar. Yerli satqınlar tapır və hər zaman o davalarda gedəcək.